Xaricdə təhsil almaq minlərlə gəncin arzusudur. Ancaq həmin arzunun sonunda hər zaman sevinc olur. Çünki illərlə oxuyub əldə edilən diplom bəzən Azərbaycanda tanınmır. Məlum olur ki, belə şəxslər xaricdə təhsil adı ilə aldadılıblar. Məsələn, hazırda xarici ölkələrin birində təhsil alan həmyerlimiz kimi. Mən sonra öyrəndim ki, magistr təhsili aldığımız zaman və yaxud da bakalavr təhsili fərqi yoxdur. Xaricdə təhsildə qiyabi təhsil zamanı daha sonra Azərbaycana qayıtdıqda diplom tanınmır. Daha keyfiyyətli təhsil, beynəlxalq diplom və geniş karyera imkanları vəd edən bu yol hər zaman gözlənilən nəticəni vermir. Bu səbəbdən seçim edərkən diqqətli olmaq, mütəxəssislərlə məsləhətləşmək lazımdır. Universitet seçməzdən əvvəl proqramın akreditasiyasını, tədris formasını və tanınma şərtlərini yoxlamaq lazımdır. Sadəcə xaricdə oxuyuram demək kifayət deyil. Əsas məsələ alınan diplomun gələcəkdə dəyərli olmasıdır. Əks halda illərlə keçilən zəhmət və maddi vəsait gözlənilən nəticəni verməyə bilər. Həmin universitetin özünün elektron portalı, özünün ixtisaslara görə tədris keyfiyyəti araşdırılmalıdır və bu araşdırıldıqdan sonra onun diplom etibarlılığı da müəyyənləşdirilməlidir. Bu paralellik təsdiqlənirsə, o zaman qərarını verə bilər. Qeyd edək ki, diplomların tanınması ilə bağlı qərarı Elm və Təhsil Nazirliyinin tabeliyində fəaliyyət göstərən Təhsildə Keyfiyyət Təminatı Agentliyi verir. Proses bir neçə meyar üzrə həyata keçirilir. Qanunvericilikdə nəzərdə tutulmadığı üçün açıq öyrətim təhsil alma formasında əldə edilmiş kvalifikasiyaların tanınması Təhsildə Keyfiyyət Təminatı Agentliyi tərəfindən həyata keçirilir. Başqa bir nüans isə qardaş Türkiyə Respublikası üzrə yalnız əyani təhsil alma formasında əldə olunmuş kvalifikasiyaların tanınması həyata keçirilir. Yəni, qiyabi adı altında Türkiyə Respublikasında təhsil alma forması mövcud deyil və məntiqi olaraq da bizim ölkəmizdə də bu tanınma həyata keçirilir. Xaricdə təhsil gələcəyə qoyulan ciddi sərmayədir. Bu səbəbdən universitet seçərkən təkcə qəbul olunmağı deyil, məzun olduqdan sonra diplomun hüquqi qüvvəsini və karyera imkanlarını da nəzərə almaq vacibdir. Əzizə Mahmudzadə, Zaur Haşimov, Telesəhər.